Ölkə prezidentinin sərəncamı ilə Azərbaycanda dini icmaların maddi-texniki təchizatının yaxşılaşdırılması məqsədi ilə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində olan mənəvi dəyərlərin təbliği fonduna 400 min manat pul ayrılıb. Bu sözləri mənəvi dəyərlərin təbliği fondunun icraçı direktoru Mehman İsmailov deyib. O bildirib ki, dini icmalar hüquqi şəxslərdir və hər bir icma ən azı 50 nəfəri özündə birləşdirir. Dini icmalar demək olar ki, iaynələr hesabına maliyyələşir. Məscidlərə isə böyük məbləğdə iaynələr verilmir. Bu baxımdan dini icmaların böyük əksəriyyətinin maddi-texniki təchizatı yaxşı səviyyədə deyil. Dövlət başçısı bu reallıqları nəzərə alaraq belə sərəncam imzalayıb deyə Mehman İsmailov bildirdi. O ki, qaldı avtomobillərin hansı icmalara verilməsinə, bu, Qafqaz Müsəlmanları İdarəsinin təqdimatı və Fondun Himayəçiləri Şurasının müzakirəsindən sonra baş tutacaq. Onu da qeyd edək ki, noyabr ayında daha 7 dini icmaya avtomobillərin verilməsi nəzərdə tutulub.